Əvvəlki mərhələlərdə Qarabağdakı separatçılar Azərbaycanla ümumiyyətlə danışmağı heç yaxın buraxmırdılar. Öz aləmlərində güya müstəqil dövlət olmuşdular və bizi də xarici ölkə kimi qəbul edirdilər. Amma artıq deməli reallıqlar onlara da təsir göstərir. Elə bu günlərdə artıq növbəti bir təşəbbüs irəli sürdülər Azərbaycanla görüşməkdən ötürü. Müəyyən təklifləri var. Düzdür, görüşün yeri ilə bağlı, formatı ilə bağlı hələ müzakirələr gedir. Amma artıq Qarabağda yaşayan ermənilərin hətta o aqressiv başçıları da qəbul eləməyə başlayıblar ki, istər-istəməz Azərbaycanda yaşamağı davam etdirəcəklərsə, Azərbaycan hakimiyyəti ilə danışmalıdırlar. Başqa bir variant qalmır. Və son vaxtlar, deməli, artıq həmin o separatçı qurumun rəhbərliyində bu mövzuda fikir ayrılığının yaranması onu göstərir ki, bu məsələ artıq həmin o qondarma qurumun rəhbərliyini belə bir-birinə qarşı qoyur. İlk bir neçə gün bundan qabaq Artunyanın ofisindən deməli belə bir açıqlama yayılmışdı ki, Artunyan, qondarma qurumun güya prezidenti, mümkün sayır ki, Ağdam Xankəndi yolda açılsın. Bilirsiniz ki, hələ bu BMT-dəki müzakirələrdən qabaq belə bir variant, kompromis düşünülürdü ki, paralel olaraq eyni vaxtda həm Xankəndi Ağdam, Ağdam-Xankəndi yolu açılsın, həm də demək Laçın yolu açılsın. Məntiqli də budur. Niyə görə açılmasın? Başa düşə bilmirəm. Mən demirəm ki, Laçın yolu açılmasın, o da açılsın. Amma nəyə görə bəs Ağdam-Xankəndi yolu açılmasın? Nə deyibsən, Ağdam-Xankəndi yolunu bağlı saxlayacaqsan, o beton plitələri ora kimdir, hansı ağılına gətirib qoyub ora? Sən bu dövlətin ərazisindəcə yaşayırsan, sən bu dövlətin qanunlarına şamil olmalısan. Ona görə də hesab edirəm ki, artıq o qurumun rəhbərliyindəki ziddiyyətlər çox açıq şəkildə görülür. Amma nə oldu? Arayik Artunyan niyə sözündən döndü? Niyə görə təksib olundu? Çünki Vardanyan və dırnaqarası parlamentin sədri ona böyük təzir göstərdi, onu satqınçılığa ittiham elədi, o da ehtiyatlandı. Görünür ki, hələ də o xəstə təfəkkürün təsiri altında olan insanlar Qarabağda çoxdur. Rusiya ilə sıx bağlı olan, Rusiya kəşfiyyatı ilə bağlı olan insanlar hələ də çoxdur və onlar həmin o, belə deyək, hərb yolunu gündəmdə saxlayırlar. Amma açığı, mən hesab edirəm ki, o biletdən başqa bir şey deyil. Qarabağdakı o separatçı qurumun hansı imkanı var ki, Azərbaycan ordusunun qarşısında hərb yolu barədə düşünsün? Sizin bundan əvvəlki sualınızda da ehtimal var idi bu barədə. Hər iki tərəfdə müəyyən hərb variantına hazırlıqlar da var. Məsələn, belə xəbərlər yayılır ki, Azərbaycanda 2-ci Qarabağ savaşında olmuş bəzi, demək ki, səfərbər olunmuş zabitlərə, hərbi qulluqçulara yenidən, demək, hərbi təlimlərə dəvət olunmaqla bağlı çağırışlar gəlir. Eyni zamanda biz məlumat alırıq ki, hələlik Hindistan vasitəsilə Ermənistan silahlanmağa çalışır. Hindistandan xeyli müasir silahlar, xüsusilə artilleriya sistemləri alıblar. Fransadan almaq istəyirlər. Fransa hələ ki getmir buna. Müqavimət göstərir və Ermənistana müasir silahları vermir. Amma Ermənistan çox israrlıdır ki, deməli, Fransadan da müasir silahlar alsın. Yəni o B planı durub masada. Hər iki tərəf istər-istəməz dövlətlər o hər zaman o B planına, yəni hərb variantına hazır olmalıdırlar. O sözsüz ki, belə olmalıdır. Azərbaycan tərəfi də buna hazır olmalıdır. Amma eyni zamanda artıq imkan var diplomatiya üçün. Meydan var diplomatiya üçün. Baxın, Ermənistan o maşınları yığdı, gətirdi, böyük yük maşınlarını Laçın yolunun üzərində 10 günlərlə saxladı və dünyanın gündəminə gətirdi bu məsələni, fakt kimi ortaya qoydu ki, baxın, humanitar güya yük aparırlar, amma onları sərhəddən buraxmırlar. İnsanları istər-istəməz mövqeyinə təsir göstərir, müəyyən bir təsirat yaradır. Xüsusən də Azərbaycan hakimiyyətinin heç bir imkanı olmadığına görə öz Azərbaycanın həqiqətlərini dünyaya yaysın. Ermənilər təbliğat işində qabağa getdilər. İndi də növbəti dalğa hazırlayırlar. İndi də növbəti dalğa hazırlayırlar. 30 avqustda deməli, Paris merinin rəhbərliyi ilə xeyli yük maşınları ilə humanitar yardım adı altında gələcəklər Ermənistandan Laçın yolu ilə keçib Qarabağa gətirməyə. Fransanın bir çox başqa şəhərlərinin merləri də o nümayəndə heyətində olacaqlar. Və bu gedişlə yəqin ki, Azərbaycan hakimiyyəti onu buraxmayacaq. Və növbəti səsküy, növbəti Azərbaycana qarşı təbliğat imkanları. Yəni, əslində elə diplomatiya da budur. Deməli, Azərbaycanın da
el arasında deyildiği kimi Azərbaycan hökumətinin dəyini aşıymaya getməli deyil də. Bunlar da bir iş görməlidirlər. Sən də öz həqiqətlərini ortaya çıxarmalısan. Birinci məsələ budur ki, mən bunu dönə-dönə deyirəm. Azərbaycan ərazisindəki silahlı dəstələr mövcudluğu dünyanın gündəminə gətirilməlidir. Bəs bu qədər pulları var. Necə olur ki, 2013-cü ildə siyasi məhbus üzrə məruzənin qarşısını almaqdan ötürü 100-ə qədər aşma nümayəndəsini satın almışdılar. Deməli, bu qədər imkanlara malikdirlər. İndi mən baxıram, dünyanın aparıcı televiziyalarında Azərbaycanın müxtəlif sahələr üzrə reklamları gedir. Amma Azərbaycan hakimiyyəti ona nail ola bilmir ki, dünya mediasında Azərbaycanın ərazisində Azərbaycan qanunlarına tabi olmayan 10-15 min nəfərlik separatçı ordunun varlığı dünyanın gündəminə gətirilsin. Heç bir beynəlxalq təşkilatda bu məsələni Azərbaycan hakimiyyəti gündəmə gətirə bilmir. Həmin insanların dağılmış evləri ilə bağlı məsələlər gündəmə gətirilmir. Sizin yadınızdadır mı? Deməli, bizim torpaqlarımız ilkin azad olunan zaman Azərbaycan hakimiyyəti təbliğat aparırdı ölkənin daxilində. Ay, biz belə kompensasiya alacaq, ay, Ermənistan belə bizə vurduğu zərbələrin, bu zərərləri minlərlə yaşayış məntəqələri dağıtmağın əvəzini ödəməlidir, milyardlardan söhbət gedirdi. Nə oldu o məsələ? Niyə görə o məsələ dünyanın gündəminə çıxarılmır? Bax, mən soruşuram. Azərbaycanın minə qədər yaşayış məntəqəsinin darmadağın edilməsi, 9 şəhərinin darmadağın edilməsi, binaların bünövrəsinə qədər sökülməsi, daşınması, tarixi mədəni obyektlərin məhv edilməsi nəyə görə dünyanın gündəminə gətirilmir? Nəyə görə Azərbaycan qanunlarına tabi olmayan ordunun bu torpaqlarda mövcudluğu dünyanın gündəminə gətirilmir? Ancaq biz məcbur olmuşuq ki, izahat verən durumuna düşək. Bir gün Belçikanın Xarici İşlər Naziri ilə atışırıq, bir gün Fransa ilə atışırıq, bir gün BMT-də bizi deməli qınamağa çalışırlar, bir gün Avropa Parlamentində bizi qınamağa çalışırlar, hər gün hansısa ölkədən qınaq gəlir. Nəyə görə? Çünki Ermənistan diplomatiyası nail olub ki, bizim bu qədər problemimiz ola-ola məhz o Laçın yolunu çıxardıb müzakirəyə. Azərbaycan tərəfindən də əks addımlar olmalı idi. Nə mani olurdu ki, Azərbaycandan da həmin o yük maşınlar gedərdi, Zəngilanda durardı ki, bax biz Naxçıvana keçmək istəyirik, 3 ildir bizə söz veriblər buradan yol açılmağa, əsl blokada da Naxçıvandır. Naxçıvana yol açmırsan. Gedib həmin bax o Ağdam Xankəndi yolunda humanitar yükləri bizim özümüz, Azərbaycanın qırmızı xaçı götürsün, demirlər ki, orada hansısa hamilə qadınların ehtiyacı var humanitar yardıma, uşaqların ehtiyacı var, o bizim vətəndaşımızdır. Götür humanitar yükü, get Ağdamda, Ağdam Xankəndi yolunda, o betonların qabağında saxla yükünü. İmkanın var, get Avropadan sən də bir neçə nəfər siyasətçi gətir. Denən ki, baxın, bax, gör biz necə humanistik. Necə humanistik. Biz orada deyirlər ki, hansısa hamilə qadınların ehtiyacı var, bax, gətirmişik. Uşaqların ehtiyacı var, biz heç buna dözərik. Biz gətirmişik humanitar yük. İndi sən kim olursan, vardan ya, bu yolu niyə bağlamsan? Mənim humanitar yükümün qabağında. Yəni, diplomatiyanın da qabağına diplomatiya çıxarılmalıdır. Hərbi variant olanda məsələ Azərbaycan xeyrinə niyə həll olur? Çünki onu Azərbaycan ordusu həll edir. Amma diplomatiya müstəvisində biz niyə uduzuruq? Çünki Azərbaycanın normal bacarı olan hökuməti yoxdur. Yalnız ölkənin daxilində deməli, böyük-böyük danışsınlar, saxta PR qursunlar özlərinə, bəs Ermənistanı çətin vəziyyətə salmaq, onları qınağa məhkum eləmək. Nəyə görə onlar qınanmamalıdır, biz qınanmalıyıq? Nəyə görə? Bu qədər deməli insanlara qarşı, mülki insanlara qarşı hərbi cinayət törədiblər, o beynəlxalq məhkəmələrdə bizim işimiz yoxdur. Xocalı qırğını ilə bağlı bizim işimiz yoxdur. Həmin o əsir düşmüş, məhv edilmiş, məlumatı bizə verilməmiş insanlarla bağlı biz onlara heç nə eləyə bilmirik. O dağıdılmış bizim şəhərlərimizlə bağlı 10 milyardlarla bizə kompensasiya ödəməlidirlər, onun yiyəsi yoxdur. O məsələləri biz qaldıra bilmirik. Nəyə görə? Çünki hökumətimiz yoxdur. Doğrudan da xalqa bağlı olan, iş bacaran hökumətimiz yoxdur. Bilirsiniz, daxili siyasətdə məsələ aydındır. Polis dəyənəyi var, heç bir siyasətə ehtiyac yoxdur. Polis dəyənəyi ilə hər şeyi həll edirlər. Diplomatiya dəyənəklə nə olmur axı? Diplomatiyada artıq bizim polisin dəyənəyi keçmir. Orada artıq başqa argumentlər olmalıdır axı. Sən bir siyasi iş bilməlisən, siyasi bacarıqların olmalıdır, komandan olmalıdır. Sənin bir sözün bir əcərdən o tərəfdə eşidilməlidir. Sənin dostların olmalıdır, sənin imicin olmalıdır. Bizim bütün imicimiz gedir axı əldə. Ona görə də hesab edirəm ki, Azərbaycan aktiv siyasət aparmalıdır. Bəli, Qarabağ ermənilərinin reinteqrasiyası ilə bağlı müxtəlif təşəbbüslər olmalıdır. Hökumət konkret plan ortaya qoymalıdır. Gələcəkdə, məsələn, bizim indi
Uzun fasilədən sonra İlham Əliyev danışıb, dedi ki, bələdiyədə onlar təmsil olunacaqlar. Hansı bələdiyədə? Biz gərək yerli idarə etmənin islahatı ilə bağlı müəyyən təkliflər ortaya qoyaq. Hamı bilir axı, bizdə bələdiyə də yox səviyyəsindədir. Nəyə görə bələdiyə olmasın? Ermənilərin, orada yaşayan erməni halinin xatirinə yox, elə bizim, Azərbaycan xalqının xatirinə, niyə görə bu ölkənin normal bələdiyəsi olmasın? Nəyə görə? Nəyə görə bu ölkədə fundamental hüquqlar, azadlıqlar təmin olunmasın? Xankəndindəki erməni çıxır beynəlxalq aləmə deyir ki, mən Xankəndində istədiyim vaxt edib miting eləyirəm. Azərbaycanın qanunları ilə yaşayanda mən miting eləyə biləcəm? Niyə görə bizi utandırırsan? Niyə görə bizi çətin vəziyyətə qoyursan? Deyən ki, əlbəttə, Xankəndindən daha yaxşı mitingi azərbaycanlılar eləyir Sumqayıtda, Gəncədə, Lənkəranda, Şəkidə, Göyçayda. Hər yerdə miting eləyir də azərbaycanlılar, sən də eləyəcəksən. Niyə deyə bilmirsən? Çünki imkan vermirsən. Bəli, hər şeylə diplomatik müstəvidə Azərbaycan uduzdurulur. Ona görə də hesab edirəm ki, Azərbaycan hakimiyyəti dövlət xalq qarşısında məsuliyyətini anlayaraq aktiv diplomatik fəaliyyətə keçməlidir və əks tərəfi daha çətin vəziyyətə salmaqdan ötürü təşəbbüskar siyasət aparmalıdır.